Qarabağ futbol klubu bu gün təmsil etdiyi Ağdam şəhərinə səfər edib. Səfərdə klub rəhbərliyi ilə yanaşı məşqçilər, futbolçular, eyni zamanda legioner oyunçular yer aldı. Futbolçular Cümə məscidində namaz qılıb, komandanın keçmiş baş məşqçisi Milli Qəhrəman Allahverdı Bağırovun məzarını ziyarət ediblər. Daha sonra klub üzvləri İmarət stadionunda futbol oynayıb Qarabağın buradakı son oyunu 1993-cü ilin iyulun 23-də keçirilmişdi. Bugünkü oyun klubun 27 ildən sonra sözün əsl mənasında ilk ev oyunu oldu. Muradiyə sən kiməsə söz verməsən ki, torpaq götürəcəksən. Yo, özümə aparım. Evə, evet, evdə saxlayacağam. Bu gün əbədiləşdirmək üçün bu torpaq bu gün lazımdı. Ona görə də mən özümcünə aparım, yəni heç kimə söz verməmişəm. Ağdam işğal edildikdən sonra didərgin düşən Qaraqay klubu ev oyunlarını bir müddət Qozanlı qəsəbəsində, daha sonra isə Bakıda keçirirdi.